Güney Azərbaycanda verilişlerin birində maraqlı anlar yaşanıb. Belə ki, efir zamanı studiyada əyləşən uşaqlardan biri aparıcının farsça verdiyi suala Azərbaycan dilində cevap verib. Görüntülər izləyicilər tərəfindən maraqla qarşılanıb. İsmi tübəqə əzizən? Şarin. Şarin nəzəyin, lütfən mikrofonu tü bəgir. Mi dünəm ki, tü xundan surudaya qarşanq xeydi istedad dəri. Və yəki azın surudaya qarşanq tü amudə kərdi, barımın bəxun lütfən. Seçtim bir yumru baş, koydum içi qara qaş. Qaşların altında göz, alma yanaqlı bir üz. Fındıq kimi bir burun, dodaq çənə bir boyun. Ağzına düzdüm düşün, dili qaldı bu işin. Kestim içi kulağın, içi kolun ayağın, şeve qara tellerin, döş parmağlı ellerin. İndi hayat olmuşam, paltarında kalmışam, ancak fikirden sonra tapdım işe bir çara. Ne farkı oğlan kızın, keçdim şalvar bluzun, giydirdim başmaqların, giydirdim başmaqların, cütləri ayaqların. Dedim dur aynaz bala, mədrəsəyə düş yola. Bir attım dalı getdi, güldü işarə etdi. Dilim çıxdı yadından, seç dili göndər ondan. Dil ağızda bal olar, dilsiz adam lal olar. Həm danışar, həm gülər, acı şirin tuş bilər. Mədrəsəyə gedəndə, dərs alaram hər gündə. Ana dilim şirindi, dərindi sən dərindi. Ağzında bir dil seçtim, dilində bir gül əçtim. Dil hamıya əzizdi, anadan qalan izdi. Dilindən olmuq hayat, dilli şirindir hayat. Bah, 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 adi, adi.